Sürətli Kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu nitro birləşmələrdir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. Nitro birləşmələrdən danışmadan öncə nitro birləşmələrinin də daxil olduğu böyük bir üzvi birləşmələr qrupundan, yəni azotlu üzvi birləşmələr qrupundan məlumatsız qalmaq olmaz. Azotlu üzvi birləşmələr dedikdə işte. daxilində həm nitro birləşmələr, həm aminlər, həm amin turşuları, həm zülallar, bunlar orta məktəb kimya kursunda öyrənilən birləşmələrdir və həm də bu siyahıda gördüyünüz bir çox başqa birləşmələr nəzərdə tutulur. Azotlu üzvi birləşmələrin molekulunda bu və ya digər şəkildə azot atomu daxil ola bilər. Bizim öyrəndiyimiz birləşmələr aminlərdir və nitro birləşmələrdir. Baxın, burada biz aminləri görə bilərik. Mən ə, Lazer penimi götürməliyəm. Bu hissədə biz aminləri görürük. Bundan sonra biz öyrənirik nitro birləşmələri, hansı ki, nitro birləşmələr burada səf elementlərimizə göstərilməyib. Əgər göstərilibsə də, siz onu tapa bilərsiniz NO2 qrupu ilə birlikdə göstərilir. R radikali Mən hal-hazırda axtarıram, hələ də görə bilmirəm nitro birləşmələri, amma təbii ki, mövzumuz nitro birləşmə olduğu üçün mövzunun çərçivəsində nitro birləşmələrlə daha çox tanış olacaq. Və bundan başqa biz burada müxtəlif başqa azotlu üzvi birləşmələri də görə bilərik. Məsələn, amidləri görə bilərik, burada imidlər var, burada nitril birləşmələri var, burada, ə, deməli, izosianatlar var. Ondan sonra başqa azotlu, məsələn, azo birləşmələri var burada, cürbə-cür azotlu birləşmələr var. Yəni orta məktəb kimya kursunda əslində biz azotlu birləşmələrin müəyyən bir qismini öyrəndik. Yeri gelmişdən bu şəkil çox yaxşıdır ki, biz demək olar ki, üzvi birləşmələrin funksional qruplarını bitiririk orta məktəb kimya kursu üzrə və bu şəkil sizin üçün əhəmiylidir ki, burdan özünüz nəzər yetirəsiz. Yəni bu birləşmələrin hamısının demək olar ki, biz sizindən nəzərdən keçirmişik və bəziləri var ki, orta məktəb kimya kursunda öyrənəcəksiniz mir və biz onları artıq nəzərdən keçirməyəcək. Yəni bu və bundan sonraki mövzular, yəni azotlu üzvi birləşmələr artıq orta məktəbdəki funksional qrupları öyrəndiyimiz son bölmələrdir. Bundan sonra artıq biz ə, funksional qruplardan danışmırıq. Birincincə mövzumuz qalıb, o da polimerlərdir və bununla da bütün orta məktəb kimya kursu yekunlaşır. Yəni bu bizim ə, demək olar ki, son mənzərəмизdir funksional qruplar üzrə. Beləliklə gəlin ilk öncə nitro birləşmələrinin adlandırılmasıdan danışaq və bundan əvvəl biz bu nitro birləşmələrindəki nitro qrupun özü ilə bir ətraflı tanış olaq. Nitro qrupda Azot atomunun valensliyi 4, oksidləşmə dərəcəsi isə müsbət 3 olur. Aşağıda bunu qeyd eləmişik. Azot atomu gördüyünüz kimi iki oksigenlə birləşir və burada delokallaşmış rabitə yaranır. Azotla oksigen atomları arasında. Ona görə də burada valensliyi hesablayanda baxın, deməli valensliyin biri ələ tərəf, biri oksigenin birinə tərəf, digəri digər, digər oksigenin tərəf olan rabitə sayılır. Qalan rabitələr isə 1/2 rabitə olaraq qəbul edirik və ona görə də burada hamısının cəmi təbii ki, valensliyi olaraq bizə verir 4-ü. Oksidləşmə dərəcə cəsi elektron buludlarının yer dəyişməsinə görə təyin olunduğu üçün, yəni qismən sürüşməyə görə təyin olunduğu üçün o qiymət 4-də çata bilmir. O isə müsbət 3 olur. Və təbii ki, bu azot üçün verilən oksidləşmə dərəcəsidir. Və əgər bununla bağlı əlavə suallarımız varsa, bu mövzuda bizim hazırlanmış bir neçə video çarxımız var. Müxtəlif mövzularda biz bu məsellərə toxunmuşuq, qayıdıb həmin video çarxları izləyə bilərsiniz. İndi isə gəlin nitro birləşmələri adlandıraq. Nitro birləşmələri adlandırmaq qismən sadədir, çünki nitro həmin o qrupun adıdır, yəni NO2 qrupunun adıdır. Sadəcə olaraq alkanın adının önünə nitro sözü əlavə edib alkanın adını deyirik. Məsələn, nitrometan burada gördüyünüz kimi, məsələn, nitrobenzol gördüyünüz kimi. Əgər nitro qrupun yeri ıı, artıq rəqəmlə göstərilməlidirsə, yəni onun yeri müəyyən olunmalıdırsa, bu zaman biz onun yerini spirtlərdə olduğu kimi nömrəsi ilə birlikdə qeyd edirik. Məsələn, 2-nitrobutan Yəni bu spektrlardakı adlandırmaya çox oxşuyur. Hiss edirsiniz yəqin ki bunu. Və qeyd edək ki, bunlar sinək ədəbirləşmə deyillər. Yəni ilan başlı birləşmə deyillər. N12 qrupu zəncirdə istədiy yerdə yerləşə bilər və biz onun yerini rəqəmlə sonradan adlandırmada müəyyən etməliyik. Da sonra biz burada bəzi nitro birləşmələrin nümunələri və adlarını vermişik. Adlar bir qədər ingilis dilindədir. Çaşqınlıq yaratmasın. Sondakı e hərflərini oxumayın və bizim adlardır. Narahat olmayın. Yəni hamısını özünüz məyənnəşdirib öyrənə bilərsiniz. Məsələn görərdim ki, bu hissəyə baxmayıb buranı adlandırım və sonra bu hissədən adları Məhennəslər. Mən sadəcə bunu qeyd etmək istəyirəm, əgər ə, radikal varsa, şaxə varsa, belə deyə əsas zəncirdə o ə, nitro sözündən əvvəl qeyd olunur. Məsələn, burada fikir verin, 4-cü karbonda metil var. 4-metil-2-nitroheksan deyə adlandırılıb. Niyə? Çünki məntiqlə fikirləşəndə də, baxın, 4-metil əvvəl deyilməli idi. Çünki bu heksana birləşmiş bir radikaldır. Yəni nitro qrup ondan sonra gəlir. Sadəcə adlandırmada buna fikir verməyiniz kifayət eləyəcək. Bir də bundan əlavə bir məlumatı da nəzərinizə çatdırım ki, düzdür, orta məktəb kitablarında bu çox öyrənilmir, amma aminlərdə də birlik, e, sorry, nitro birləşmələrində də birlik, ikili, üçlü anlayışları var. Bu nə ilə bağlıdır? Əgər nitro qrupun birləşdiyi bu NO2 nitro qrup deyə yer gelmişkən, nitro qrupun birləşdiyi karbonun bir başqa qonşusu varsa, söhbət karbonlardan gedir. Onda o olur birlik. Əgər onun iki qonşusu varsa, olur ikili, üç qonşusu varsa, həmin e, birləşmə üçlü e, nitro birləşmə mə hesab olunur. Bunu da bir məlumat kimi istədim ki, diqqətinizə çatdırım. İndi isə gəlin nitro birləşmələrinin alınma üsulları ilə tanış olaq. Ən məşhur üsul bu gördüyünüz üsuldur. Burada alkanların nitrolaşma reaksiyası gedir. Baxın, bu mü nitrolaşmanı müxtəlif alkanlara tətbiq eləmək olar. Burada bir şey yada saxlamaq lazımdır ki, zəncir qısaldıqca reaksiyanın şəraiti sərtləşir. Fikir verin, burada 150 dərəcədə aparılır temperatur. Burada artıq temperatur 475-dir. Niyə? Çünki burada zəncir 6 karbonlu zəncirdir. Burada isə zəncir 1 karbonlu, sadəcə metandır və buna görə də bu reaksiyanın sərtləşməsinə fikir verməyiniz məsləhətdir. Bu reaksiyanın adı nədir? Reaksiyamızın adı Kanovalov reaksiyasıdır. Kanovalov reaksiyası ümumiyyətlə alkanların nitrolaşma reaksiyasına verilən addır ki, kəşf edən alimin adı ilə adlandırılıb. Burda isə biz Kanovalov reaksiyasının mexanizmini yerləşdirmişik. Düzdür, bizim kitablarda o qədər öyrənilmir, amma hər halda lazım olar deyə mexanizmi də burada yerləşdirməyi vacib hesab etdim. İndi isə gəlin e Aromatik birləşmələrin nitrolaşmasına baxaq. Aromatik birləşmələr nitrolaşdığı zaman kənardakı hidrogenlərdən biri nitro qrupları ilə əvəz olunur və nitrobenzol gördüyünüz kimi benzolun özündən əmələ gəlib. Aromatik birləşmələrin nitrolaşması da müəyyən qədər, e, belə deyək, çaytinliklə baş verir. Amma əgər e, orada əlavə bir funksional qrup olsa və funksional qrupun iştiraki ilə bu nitrolaşma başqa cür ola bilər və daha da asanlaşa bilər. İndi bu da orada halqadakı əvəzedicilər nasıldı. Bunun hakkında biz aromatik birləşmələrdə ətraflı məlumat vermişdik. Əvəz edicimiz elektrodonor və ya elektroakseptor olmasından görə yerinə gələn əvəz edicinin birləşmə istəni salanışdıra və ya çetinləşdirə bilərdi. Burada təəccüblü bir şey yoxdur. Əgər yaddan çıxan bir şey varsa, onun üçün də aromatik karbohidrogenlər mövzumuza baxa bilərsiniz. Bəli, həyat çox maraqlı alınma üsullarından biri monohalogenli törəmələrlə natrium nitritlə təsir etmək. Yeri gəlmişkən bu birləşmə natrium nitrat deyil, nitritdir, fikr verirsinizsə. Bu birləşməni də biz nitrat turşusunun duzlarında öyrənmişdik. Həmçinin duzlar mövzusunda da bunların adlandırılması var. Əgər yaddan çıxan nəsə varsa, həm mövzularımıza müraciət edə bilərsiniz. Belə monohalogenli törəmələri natrium nitritlə təsir etdiyimiz zaman bir duz ayrılır və ondan başqa da nitroqrup birləşir karbohidrogen zəncirinə. Bunu da bu şəkildə İndi zənnən keçirdik. Nitro birləşmələrinin kimiam xassələri deyəndə onların birinci onlara verilməli olan sual partlayıormusunuz sualıdır. Çünki hamısı partlayırlar. Demək olar ki, bütün nitro birləşmələr partlayıcı kimi istifadə oluna bilirlər. Əsasən onlar məsələn trinitrotolol dediyimiz TNT adlı partlayıcı maddə, sonra tratil var, onunsa bir çox məsələn ilə pikrin turşusunun özüdür. Bunlar hamısı nitro birləşmələrdir və onlardan partlayıcı kimi istifadə olunur. Demirəm hamısı partlayır, amma əksəriyyətində partlama xüsusiyyəti var. Ona görə də nitro birləşmələrini yadınızda məs partlayışla saxlayacaqsınız ə belə. Dağıdıcı güclərinə gəldikdə isə əslində onlardan daha dağıdıcı partlayıcılar da var, amma ekvivalent bir istifadə olunan, məsələn, tratil, tratil bilirsiniz ki, ekvivalentdir. Tratil ekvivalentin massı hansısa bir nitro birləşmə ilə təyin olunan bir ekvivalentdir. Yəni tratili məncə tanıyırsınız, çünki biz ondan aromatik birləşmələrdə tanış olmuşduq. İndi isə nitro birləşmələrinin ən məşhur reaksiyası onların hidrogenləşməsi və aminləri əmələ gətirməsidir. Bu reaksiyanın detalları haqqında biz aminlərdə, yəni bundan sonrakı mövzumuzda məlumat verəcəyik. Ona görə burda sadəcə qısa olaraq üzərindən keçirik. Hidrogenləşməni müxtəlif şəraitdə apara bilərsiniz və bunu aparmaq üçün əgər təmiz hidrogen istifadə edirsinizsə reaksiya şəraitiniz daha sərt gedəcək, daha şərt, sərt reaksiya şəraiti istifadə edəcəksiz, yox əgər ə burada metalın turşu ilə qarışıq təsirindən alınan atomar hidrogeni istifadə eləyərsizsə reaksiyanızı daha mülayim şəraitdə apara biləcəksiniz. İndi isə nitrogliserinin nitrobirləşmə olmadığını qeyd eləyək. Bu çox vacibdir, çünki biz indiyə qədər nitrobirləşmələri öyrənməmişdik. Biz müxtəlif ə, nitrat turşu efirlərini nəzərdən keçirdik və bəzən çaşqınlıq yarana bilərdi. Məsələn, nitrogliserinin adında nitro sözü olsa da, o bir nitrobirləşmə deyil. Niyə elə deyil? Baxın, bu nitrogliserindir, fikir verirsiniz sizə? Bu isə bizim e, nitro birləşmələrimizdir. Fərqə diqqətlə baxsanız, görə bilirsiz həmin fərqi. Baxın, burada oksigen atomu aradadır. Yəni karbon birbaşa azotu görmür. Arada mütləq oksigen atomu yerləşməlidir. Ona görə də bu birləşməni biz nitro birləşmə hesab eləmirik. Yəni təsnifatda bunlar nitro birləşmə sayılmırlar. Mürəkkəb efir, yəni nitrat turşusunun mürəkkəb efirləri kimi təqdim olunurlar. Burada isə biz fikir veririksə azot atomu birbaşa karbonla əlaqələnir və ya burada fikir verin azot atomu birbaşa halqanın karbonu ilə əlaqələnir və ya burada də eyni şəkildə. Bu cür birbaşa əlaqələnmə varsa biz bunları nitro birləşməsi olaraq qəbul eliyirik. Lakin arada oksigen atomu yer alırsa bu zaman artıq o birləşmə nitro birləşmə deyil və biz o vaxtı gliserindən danışanda məlumat vermişdik. Dedik ki, bu tarixən verilmiş addıydı. Nitrogliserin üçün və hazırda da həmin ad Ə, saxlanılır, lakin bilmək lazımdır ki, nitroqiliserin nitro birləşmə deyil. Beləliklə nitrobiləşmərlə bağlı hazırladığımız dərsimizin sonuna gəldik. Dərsi izlədikdən sonra bəyənin ki, digər yoldaşlarımız da bu dərsdən faydalanıb bilsin. Çünki siz bilirsiniz, dərsləri nə qədər çox bəyənirsinizsə, eyni mövzuda axtarış aparan digər yoldaşlarımız o dərsləri daha rahat tapıb istifadə edə bilərlər. Paylaşmaq özüşünüzdür, zərüət hesab etsəniz paylaşa bilərsiniz, ixtiyarınz sizindir. Və nihayet kvizimiz var aşağıda açıqlama bölməsində. İşliyin nəticəsi 80%-dan aşağıdırsa, qayıdı video dərsinizi bir də izləyin və həyatdakı komment bölməsi sizin ixtiyarınızdadır. Mənə vermək istədiyiniz suallar, videoçaqla bağlı təklifləriniz və iradlarınız hamısını rəy bölməsində gözləyirəm. Beləliklə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videoçaqlar da görüşənə qədər deyirəm, hələlik.